Mələk və balaca quşun sirri. Mələk o gün küçəyə çıxanda hava biraz küləkli idi. Ağacların yarpaqları elə oynayırdı ki, sanki gizlincə pıçıldaşırdılar. Mələk aram-aram adımlayırdı, amma birdən qulağına çox zəif bir səs gəldi. Cip cip cip. Mələk dərhal dayandı. Səs yolun kənarından gəlirdi. Orada balaca bir quş vardı. Quşun qanadı incinmişdi. Gözləri qorxu ilə dolu idi. Mələyin ürəyi elə sıxıldı ki, sanki içində balaca bir zəng çaldı. Ding ding. Kömək elə. Mələk yavaşca əyilib dedi. Ay balaca, sən niyə buradasan? Üşüyürsən? Quş tərpənə bilmədi. Mələk onu ehtiyatla ovucuna aldı. Ovucu isti və yumuşaq idi, sanki balaca bir yuva idi. Mələk quşu evə apardı. Ona su verdi, bir neçə çörək qırıntısı qoydu. Sonra balaca bir qutu gətirib içini pambıqla doldurdu və sakitcə dedi. Burada yat, qorxma. Gecə oldu. Mələk yuxuya gedəndə pəncərədən içəri qəribə bir işıq düşdü. Ay sanki gülümsədi və birdən puf səsi eşidildi. Pəncərənin yanında balaca ağ bulud peyda oldu. Buludun gözləri vardı və danışa bilirdi. Bulud pıçıldadı. Mələk, sən bugün bir canı xilas etdin. Mələk təəccüblə gözlərini böyütdü. Sən buludsan? Bulud gülümsədi. Mən mərhəmət buluduyam və mərhəmətli uşaqların yanına gəlirəm. Bulud yavaşca əlini yellədi. Şıp! Balaca parlaq bir damcı mələyin ovucuna düşdü. Bulud dedi ki, bu damcı sənin ürəyinə düşəcək və harda kömək lazım olsa, onu hiss edəcəksən. Səhər açıldı. Quşcuğaz artıq şən idi. Qanadını açdı və cip-cip deyib pəncərəyə qondu. Mələk sevinib dedi. Ay, necə gözəl, sən sağaldın. Quş uçmağa hazırlaşdı. Mələk yavaşca pıçıldadı. Uç balaca quş. Amma bir gün sən də kimsə tək görsən, ona kömək et. Quş qanad çaldı. Fırr deyib göyə qalxdı. Və uçarkən yerə balaca bir lələk düşdü. Mələk lələyi götürdü. Lələyin üstündə yazılmışdı. Mərhəmət, ürəyin ən gözəl gücüdür. Mələk lələyi sinəsinə sıxdı və o gündən sonra hər kəsə daha diqqətli baxmağı öyrəndi. Çünki bilirdi ki, yaxşılıq kiçik görünər, amma böyük möcüzə yaradar. Müəllif Səbinə Dəniz.